Qazax rayonunda demək olar ki, əksər binanın həyətində uşaqların oynaması üçün əyləncə vasitələri yoxdur. Bu binanın çoxu köhnə, sovet dönəmindən qalmadır. Bəlkə də nə zamansa bu həyətlərdə uşaqlar üçün yerlənəcəklər, sürüşkənlər olub, sonradan qırılıb. Hər halda indi yoxdur və heç kim də nə zamansa olduğunu xatırlamır. Problem ondadır ki, 3-4 il əvvəl fiziki qüsurlu insanlar üçün tikilən binalarda da vəziyyət eynidir. Sakinlərin dediyinə görə, binanı təhvil verəndə uşaqlar da nəzərə alıb əlincə vasitələri qoysa da sonradan xarab olub, yararsız vəziyyətdə olduğu üçün də həyətdən aparılıb. Yəqin ki, rayon rəhbərliyi onsuz da cəbhə bölgəsində yaşadıqlarından vaxtından əvvəl böyüyən körpələrə uşaqlıqlarını çox görməz. Tezliklə həyətlərdə onlar üçün əlincə vasitələri quraşdırırlar.